Çınar, qurbanım, o səndə o proqram var, Ulduz Falı. Bir dənə aç gör, bugün mənim üçün nə deyirlər orada. Allah eləyə, bugün bir küp qızıl tapım. Maşınımın kreditinin pulunu ödüyüm, qutarsın. Ya da ki, qaynanan 1 milyon pul tapsın, fikri qarışsın pula, məndən əl çəksin. Çınar, qorxuzma məni. Keçən dəfələ bizim başımızı nətin girdin ki, əlamətlərə inanırsın, indi özün Ulduz Falına inanırsan. Yo, yəni hərdən oxuyuram da, Yo, inanmıram. İnanmalısan, çünki hamısı düz çıxır. Gördün, gərək inanam. Hə, inanmalıdır. Bax, bugün sənin falında yazılıb ki, sən iki maraqlı insanla görüşəcəksən. Elə maraqlı insan tanımıram. Biz... Alo? Maraqlı insanlarıq. Hə, sonra yazılıb ki, sənə çox vacib zəng gələcək. Zəng gəlib sənə. Gəlib, hə. Səhər gözümü açan kimi qaynanam zəng edir. Rəna. Sənə bilsin nə yazılıb? Yazılıb ki, sən bugün formalı bir kişi ilə görüşəcəksən. Çox romantik. Düz deyirsən, səhər tezdən formalı kişi ilə rastlaşmışam. Gəşən yalan idi. Dənişçi idi. Qızlar, biz onun ilk dəfə rastlaşanda yolu düzgün yerdə keçmədiyinə görə mənə cərimə yazdı. Amma olub da. Qızlar, yeri gəlmişkən, mən həyat yoldaşımla görüşdüyüm gün Ulduz Falında yazılmışdı ki, bu gün həyatınız tamamilə dəyişəcək. Gördüm, düzdür. Rəna, amma sən astrologiyanı lap yaxından izləməlisən. Niyə? Çünki sən bilməlisən, hansı kişilə bir evdə yaşamaq olar, ya yox. Bəli, mənim ərim tərəzidir. Bir iş eləməmişdən qabaq, yüz ölçür, bir biçir. Ərin aşbazdır da, ölçmək onun işidir. Doğrudan, birdən sənin qabağıma, nə bilim, balıq bürcündən ya da qız bürcündən bir oğlan çıxdı, hə? Balıq yox. Qız da full. Özünüz də istəmədiniz. Belə məsələn, elə şir olsun da, niyə olmasın ki? Olsun. Bir dəqiqə, siz mənim şanslarımı niyə azaldırsınız? Yəni, əgər mən bürclərə görə özümə ər tapası olsam, onda mən ömür boyu evdə qalacaq. Mənə kimi o gedər? Əqrəbdən. Qızlar, yaxşı, okey, başa düşürəm. İndi yaş üstünə yaş gələndə, hamı ərə gedəndə, sən subay qalanda insan çarəsizlikdən hər şeyə inanır da, yəni bücdərə də. Amma mən yəni o qədər də çarəsiz deyiləm də. Hə, cehizlik servizindən görsənir. Yeri gəlmişkən çaylarımız qutarıb çay gətir. Ən azından stonsu da piçeni var. İstəmirəm piçeni, qənd gətir. Mən piçeni. Az yiyin.